Bu gün Azərbaycanda daha 517 nəfər koronavirusdan sağalıb. 5 nəfər isə vəfat edib. Bu barədə Nazirlər Kabineti yanında Operativ Qərargah məlumat yayıb. Son sutka ərzində ölkədə daha 388 yeni yoluxma qeydə alınıb. Hazırki dövrdəki ölkəmizdə 27521 Nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 18967 nəfər müalicə olunaraq sağalıb. 354 nəfər vəfat edib. Aktiv xəstə sayı 8200 nəfərdir. Ötən müddət ərzində 627881 test aparılıb. Bugünkü test sayı isə 8095-dir.